Samuxda qətl hadisəsi baş verib. Məlumata görə hadisə rayonun Hacı Alalı kəndində qeydə alınıb. Kənd sakini 32 yaşlı Cavad Həsənov, bacısı 30 yaşlı Gülnarə Həsənovanı boğaz nahiyəsindən bir neçə bıçaq zərbəsi vurub. Qadın hadisə yerində ölüb. Məlumata görə Cavad Həsənovun iki övladı var və o cinayəti törədən zaman içkili olub. Qətl hadisəsi isə Gülnarə Həsənovanın övladının gözü qarşısında törədilib. Cavad və Gülnarə Həsənovların anası bildirib ki, qızı ilə oğlu arasında münasibətlər bir müddət əvvəldən pozulubmuş. Bir neçə dəfə mübahisələri olsa da, bugün içkili vəziyyətdə toydan qayıdan qardaş bacısını qətl edirib. Üç yaşlı uşaq var, balacasının 6 yaşı, 40 yaşı var, bilmirəm. Elə 3 yaşı var, 3 yaşı var. Birinin de 10 yaşandı, o birisini bilmem, 11 yaşıdır adı. Bütün oğlu burada yoktu, birisi bile girdi. Ortamda uşağın yanında buldu. Uşaq kaçtı getirdi anasını bağlanınca. Ben gidirəm oraya, orada yüzüm sözümü deyişim. Ama değil, biz geldik ki artık aparırlar. Çünkü bizi yakına bırakmadılar. Biz yolda kaldık. Hüquq mühafizə orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində Cavad Həsənov saxlanılıb. Məlumata görə Gülnarə Həsənov həyat yoldaşından boşanıb və 3 övladı var. Hadisənin qısqanclıq zəminində törədildiyi ehtimal edilir. Faktla bağlı Samux rayon prokurorluğunda cinayət işi açılıb istintaq gedir. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Samux.